Hər kəsə salam, Gün TV kanalıma xoş gəldiniz. Apardı Çinara Əliyevanın həyat yoldaşı Doktor Ruslanın ad günüdür. Çinara həyat yoldaşının ad günündən paylaşım etdi. Sözü gedən görüntünü təqdim edirik, buyurub izləyə bilərsiniz. Ruslan mağazaya düşənə qədər dimsindən danışın. Makyajımı o qədər bəyəndim ki, bax, bir dənə səs söz deyim də, yəni Boots Time həmişə sözünü deyir və bir neçə filialı var. Bütün filiallarda hamısı professionallardır. Çünki başda Könül xanım işin üzərində özü durur və işçilərə nəzarət edir. Ən gözəl əl işi olan, ola bilər çox tanınmasın, amma əl işi gözəl olsun, onlara hər zaman dəstək olur və gözəl işlər ortaya çıxır. Ona görə biz də tanınmışlar ora gedəndə ürəklə gedirik. İstənilən bir ustaya oturanda, istənilən bir ustada bax, belə gözəl nəticə ala bilirsiniz. Bunu aydanımız edib, sağ olsun, onun doğrudan qəşəkdir də, əl işi biləsiniz. Saçımı da rüqumu sağ olsun edib və onu demək istəyirəm ki, yəni bu salonda o qədər rahatçılıq tapıram. Bax, lazer deyirsən orada, dırnaq ustası orada, küplik qaynağı deyirsən ən gözəli orada, koloristik deyirsən orada, saç qaynağı deyirsən mükəmməl, hər xidmət.